Daha sayda insan öz ölümlərini əvvəlcədən görmüş və tamamilə haqlı olduqlarını sübut ediblər. Bu videoda ölümün pəncəsinə yaxalandığını əvvəlcədən sezən 10 görkəmli insanı tanıyacağıq. 10. Martin Luther King Jr. Martin Luther King Jr. ABŞ-da irqi bərabərlik uğrunda mübarizənin ən görkəmli siması olaraq həyatına qarşı təhlükələrlə üzləşməyə alışmış bir adam idi. O bir səfərdən öncə yol yoldaşlarına bəlkə də sizinlə oraya çatmayacağım sözlərini demişdi. Ertəsi gün axşam otelinin balkonunda vurularaq öldürüldü və son çıxışında ona bir şey olacağını hiss etdiyini, ancaq gücünə və inamına söykəndiyini söyləmişdi. 9. Mark Twain. Mark Twain nə vaxt öləcəyinə dair olduqca dəqiq bir proqnoz vermişdi. O 1835-ci ildə anadan olub, bu da Halley quyruqlu ulduzunun göründüyü il idi. Mark taleyinin öz orbitinə bağlı olduğunu bilirdi. 1910-cu ildə o Halley quyruqlu ulduzu ilə gəldim və onunla getməyə düşünürəm, dedi. Twain o ilin 21 aprelində həyatını itirdi. Bəziləri quyruqlu ulduzun orbit dövrü vaxtının orta insan ömrünə bənzədiyinə işarə etsə də hamımız tam 75 il yaşamışıq. 8. Oliver Reed. İngiltərədəki Kanal 4-də Great Britain'ya qəbul olunmadan 5 il əvvəl verdiyim müsahibədə qorxunc bir şeydən bəhs etmişdi. Reed The Optary Show adlı bir verişdə iştirak edirdi. Hər həftə fərqli bir ictimai xadimdən öldükdən sonra necə xatırlanacaqları soruşulurdu. Reed ölümünün ürək tutması ilə gəldiyini bildirdi. 1999-cu ildə Gladiator filmindəki rolunu çəkərkən Reed yıxıldı və Maltadakı bir barda ürək tutmasından öldü. 7. Buddy Holly. Yuxudan oyandığında Buddy həyat yoldaşına bir də onu görməyə qayıtmayacağını hiss edərək təyyarədə ondan uzaqlaşdığı qəribə bir yuxu gördüyünü söylədi. Holly 3 fevral 1959-cu ildə Orta Qərbdəki qış rəqs partiyası turunda iştirak edərkən təyyarə qəzasında öldü. 6. Arnold Schönberg. Schönbergdə onun rəqəminin qorxusu olan triskaideka fobiyası var idi. O, bunun ölümü ilə əlaqəli olacağına əmin idi. 13-cü gün anadan olduğunu nəzərə alsaq, doğum günləri heç vaxt şən olmayıb. Lakin 13 iyul 1951-ci ildəki 76-cı doğum günü xüsusilə pis bir gün idi. Bütün günü yatağında keçirdi, qorxu içində idi və gün bitmədən öləcəyinə əmin idi. Günün bitməsinə 15 dəqiqə qalmış, ürək tutmasından dünyasını dəyişdi. 5. Abraham Lincoln. 4 aprel 1865-ci il gecəsi Abraham Lincoln həmişəki kimi yatmışdı, ancaq yatarkən yaşadığı normal bir şey değildi. Səhəri gün bir dostuna yuxuda Ağ Evin şərq otağında yatan bir cəsədi gördüyünü söylədi. Cəsədi bir əsgər qoruyurdu və Lincoln ondan kimə aid olduğunu soruşdu. Əsgər prezident bir qatil tərəfindən öldürüldü dedi. Prezident bu yuxunun daha pis bir şey olduğunu hiss etmişdi və haqlı idi. Lincoln 10 gün sonra 14 aprel tarixində John Wilkes Booth tərəfindən öldürüldü. 4. Frank Pastor. 19 noyabr 2012-ci ildə Pastor öz radio şousunu normal olaraq təqdim etdi və axirət mövzusundan danışırdı. Həmin radio şouda hər an 210-a uzana bilərəm demişdi. Bu hər gün evə getdiyi 210 nömrəli avtomobil yoluna işarə etdi. Bu sözləri söylədikdən 3 saat sonra həmin yolda onu maşın vurdu. Kəllə-beyin travması aldı və daha sonra xəstəxanada öldü. 3. Jim Morrison. Jim Morrison 1960-1970-ci illərdə Qaya Qızıl dövrünün ən parlaq ulduzlarından biri idi. Lakin əksər rock ulduzları kimi yüksək riskli gecə həyatı yaşayırdı. Onu 27 yaşında öldürən həyat tərzi idi. Ancaq ölmədən əvvəl Morrison həyatının tezliklə bitəcəyini bildiyini demişdi. İki seansları zamanı Morrison dostlarına gənckən ölən növbəti böyük rock ulduzu olacağını demişdi. Onun bu davranışı onun sərxoş olmaqdansa biraz manyak olduğunu göstərir. Üstəlik 1971-ci ilin yayında bir neçə ay ərzində dünyasının dəyişməsi bunun sadəcə içki danışığı olmadığını göstərdi. 2. Mickey Wells. Wells yaşadığı 40 il ərzində həm narkomaniya, həm də ruhi sağlamlıqla bağlı bir çox problem yaşadı. Lakin sonraki illərdə bir sənətçi olaraq özü üçün yeni bir həyat qurdu. 26 sentyabr 2012-ci ildə Wells izləyicilərinə xəbər vermək üçün sosial şəbəkədə gələcək həftə sonu Chicagoda öldüyümü yuxumda gördüm. Bu gün vəsiyyətnaməmi yazmalıyam. Bundan sonra ikinci bir tweetdə yuxudakı ölümümün həftə sonu baş verəcək dedi. Bu fanatları üçün həyəcan verici olsa da 2 həftə sonra Wellsin Chicagodakı bir otel otağında ölü tapıldı. 1. Indira Gandhi. Bir ölkəyə rəhbərlik etmək istər-istəməz o deməkdir ki, bir çox düşmən qazanırsan. 30 oktyabrda Gandhi birlikdə bu gün buradayam, sabah olmaya bilərəm dedi. Ertəsi gün Gandhi bir televiziya sənətli filminə müsahibə verməli idi və kino rejissorları tərəf gedərkən öldürüldü.